Abşeronun Qobu qəsəbəsi ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısını almaq məqsədi ilə növbəti əməliyyat həyata keçirilib. Əməliyyat zamanı 46 yaşlı Sergey Kajetkov saxlanılıb. Onun üzərindən 2 kilogram heroin və metamfetamin aşkar edilib. Kajetkov narkotikləri sosial şəbəkələrdə tanış olduğu İran vətəndaşından satmaq niyyəti ilə əldə etdiyini deyib. Faktla bağlı araşdırmalar davam edir.